Dəfələrlə mən meşədən şikayət edirəm. Eyvaz Əliyev meşəni dağıdır. Dəfələrlə telegrama vurmuşam. Amma heç kim buna baxmır. Deyirlər, meşələrdə heç bir qırıntı getmir. Budur, parket ağacları, parket üçün kəsilmiş fıstıq ağacları. Bax, belə meşəni mənimsəyibdir. Meşəni qazanc mənbəyinə çevribdir. Baxın, görün nə boyda ağaclar kəsilib. Meşə idarəsinin müdürü İlqar müəllim cavab göndərir ki, meşədə qanunsuz heç bir qırıntı getmir. Baxın 62-lərə. Hələ bunun bir qismidir, göstərirəm. Ərazi böyük olduğuna görə çəkib qurtarmaq olmur çox yerə. Doğruyuflar yararsız yerləridir hamısı. Materiala yaramayan yerlər. Meşəni bu qaydada soyqırım eləmək olmaz. Altı saylı ekologiya ilə birləşiblər, meşəni bugünə qoyublar. Altı saylı ekologiyanı göndərirlər, deyir, laf əcəb eləyir Eyvaz Əliyev. Xahiş edirəm, baxın, meşələri bu vəziyyətə qoyublar. Hələ bu bir qismidir göstərirəm. Nə filanka sahəsi deyil, nə bir şey, material üçün qırılan ərazilərdir. Baxın, hər yerdən kötük gələn yerlərdir. Çatdırıb hər yeri gəzmək olmur. Yoxlama gəlmir bu meşəyə. Baxın, material üçün bu da içi boş olduğuna görə materiala götürməyiblər. Hər yer kötük gələn yerlərdir. Böyükkanlar əzilib, meşələri bax belə kütləvi şəkildə qırır. Ekologiya Nazirliyi də dəfələrlə telegrama vursam da baxmır buna.